əziz izləyicilər, bugün sizə yay mövsümünün ən vazgeçilməz meyvələrindən olan ərik haqqında məlumat verəcəm. Əminəm ki, çoxlarınız əriyi sevirsiniz. Bəs əriyin orqanizmə olan faydaları haqqında məlumatınız varmı? Elə isə yaxın oturun və diqqətlə dinləyin. Əgər bu tip videolarımızın çox olmasını istəyirsinizsə, kanalımıza abunə olmağı, videomuzu bəyənməyi və paylaşmağı unutmayın. Əriyin 20-dən çox növü olur. Əriklər müxtəlif irilikdə, formada və rəngdə olur. Təbii ərik meyvəsi iyun və iyul aylarında yetişir. Vaxtından əvvəl yetişdirilmə və becərilmə zamanı süni vasitələrdən, kimyəvi maddələrdən istifadə olunur ki, bu da əriyin keyfiyyətinə mənfi təsir göstərir və zəhərlənmələrə səbəb olur. Ona görə də qeyd olunan müddətdən əvvəl və ya sonra ərik almağınız məsləhət deyil. İndi isə gəlin sizə əriyin tərkibi haqqında danışaq. Əriyin tərkibində bir çox üzvü turşular, efir yağları, mineral buzlar, karotin, A, B1 və B2 vitaminləri, C vitamini, pektin, şəkər, kalium, dəmir, magnezyum, fosfor və s. bu kimi faydalı qida elementləri vardır. Əriyin tərkibində olan magnezyum və fosfor beynin inkişafını gücləndirir, yaddaşı və diqqəti yaxşılaşdırır. Bununla yanaşı stresi də azaldır. Əriyin tərkibindəki kalium ürək üçün çox faydalıdır. Kalium həm də orqanizmin artıq mayədən azad olmasına kömək edir və bunun nəticəsində ürəyin və böyrəklərin fəaliyyəti yaxşılaşır. Kalium elementi həmçinin hipertoniyadan əziyyət çəkənlər üçün də çox xeyirlidir. Ərik həm də A vitamini ilə zəngindir. A vitamini dəri xəstəliklərinin qarşısını alır, eyni zamanda bədəndən toksik maddələrin xaric olmasına kömək edir, immuniteti gücləndirir, görmə qabiliyyətini yaxşılaşdırır. Ərik həm də lifli bir meyvədir. Zərərli maddələrin bağırsaqda qalma müddətini qısaltdığı üçün xərçən xəstəliyindən qorunmada da faydalı olduğu müəyyən edilmişdir. Eyni zamanda ərik həzm problemlərinə də yaxşı təsir edir. Qəbizlikdən əziyyət çəkən insanlar üçün də çox faydalıdır. Qəbizliklə mübarizədə həm təzə, həm də quru ərikdən istifadə etmək olar. Ərik yod və dəmirlə zəngindir. Yod qalxanvari vəzi xəstəliklərin profilaktikasında faydalıdır. İnsanın intellektini yaxşılaşdırır. Dəmir isə qan azlığından əziyyət çəkənlər üçün çox faydalıdır. Ərik həm də pektinlə də zəngindir. Bu xeyirli birləşmə orqanizmi zərərli maddələrdən təmizləyir. Xalq təbabətində ərikdən sinə yumşaldıcı, bəlğəm gətirici, qurt qovucu vasitə kimi istifadə olunur. Qaynadılmış ərik yarpaqlarından mədə bağırsaq xəstəliyində və revmatizm xəstəliklərində istifadə olunur. Bu dəmləmənin xaricdən istifadəsi dəri ekzemasında da çox faydalıdır. Zəifləmiş və taqətdən düşmüş xəstələrə hər gün ərik yemək və ya ərik şirəsi içmək çox faydalıdır. İlin bütün fəsillərində ərik yemək olar. Yayda təzə ərik, qışda isə ərik qurusu istifadə edə bilərsiniz. Quru əriyin tərkibi bol miqdarda B1, B2, B3, B6, A, C, Y vitaminləri və kaliumla zəngindir. İnsanlara gün ərzində ən azı 3-5 ərik yeməyi məsləhət görülür. Araşdırmalar nəticəsində əriyin heç bir ziyanına rast gəlinməmişdir. Lakin tərkibində çox şəkər olduğu üçün şəkərli diabet xəstələrinə tövsiyə olunan miqdarı keçməməsi məsləhət görülür. Lakin ərik qurusuna xüsusilə diqqət etmək lazımdır. Çünki onun faydaları ilə yanaşı zərərləri də ola bilər. Ona görə ərik qurusunu etibar etmədiyiniz yerdən almayın. Bəzi əriklərin qurudulmasında kükürtdən istifadə olunur. Və az miqdarda yedikdə mənfi təsirlərini hiss etməsəniz belə, çox yedikdə orqanizm üçün zərərli ola bilər. Tənəffüs sistemində problemi olanlar kükür istifadə olunan ərik qurusunu az yeməlidir. Nəfəs almağı çətinləşdirməklə yanaşı, allergik reaksiyalara da səbəb ola bilər. Kosmetologiyada da ərikdən geniş istifadə olunur. Tərkibində olan A vitamini dərini cavanlaşdırıcı xüsusiyyətə malik olduğu üçün ərikdən çoxlu kremlər və maskalar hazırlanır. Ərik tumundan skrablarda da istifadə olunur. Ev şəraitində də ərikdən çox gözəl maskalar hazırlamaq olar. Əziz xanımlar, yaxın əyləşin. Sizə ərikdən asan hazırlanan və çox təsirli bir maskanın reseptini paylaşıram. 5 ədəd ərik götürülür, tumları təmizlənilir, şirəsi çıxardılır. 50 qram südlə qarışdırırıq. Göz və burun üçün dəriklər açılmış tənzif maska ilə isladılır. Ancaq tənzifi çox sıxmayın.
Tənzifi üzərinizə qoyun, 20 dəqiqə gözləyin. Sonra ilıq su ilə yuyun. 5 dəqiqə gözlədikdən sonra nəmləndirici kremdən istifadə edin. Bu maska dərinizi cavanlaşdıracaq, gənc və parlaq görünməsinə kömək olacaq. Dəyərli izləyicilər, sonda da onu qeyd etmək istəyərdim ki, bu videomuzun mövzusunu sosial şəbəkə ünvanlarımızda apardığımız sorğu nəticəsində müəyyən etdik. Növbəti videolarımızda görmək istədiyiniz qida məhsulları haqqında şərh bölməsində bildirməyi, videonu bəyəndinizsə bəyən düymənin üstünə basıb paylaşmağı unutmayın. Sağ olun, sağlam qalın.